Nəsimi rayon polis idarəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində narkotik vasitələrin və psixotrop maddə olan metamfetaminin qanunsuz dövriyyəsi ilə məşğul olan daha 6 nəfər tutulub. Əməliyyat zamanı əvvəlcə paytaxt sakinləri Rövşən Seyidov, Zaur Səlimov və Mehdi Hüseynov saxlanılıblar. Onların üzərindən satış üçün qablaşdırılan hazır bükümlər şəklində olan psixotrop maddə, metamfetamin və heroin aşkar edilib. Araşdırma zamanı bu şəxslərin narkotik vasitələrin qəbulu ilə yanaşı qanunsuz dövriyyəsi ilə məşğul olduqları da aşkar edilib. Nəsimi rayonu Kavelski küçəsində Nəsimi polis tərəfindən yaxalanmışam. Üstümdən bağışlama narkotik vasitə çıxıb. Özüm əvvəllər dəfələrcə məhkum olmuşam. Polis bölməsinin işçiləri tərəfindən üstümdə narkotik maddə kokos aşkar olub. Hamıya tövsiyə edirəm ki, belə şeydən uzaq olsunlar. Kokos batı keşirdən istifadə edilməsinlər. Üstümdə narkotik vasitə çıxdı. Mən bütün cavanlara deyirəm ki, yəni bu işlərə məşğul olmasın. Nəsim rayon polis idarəsi əməkdaşlarının həyata keçirdikləri digər bir əməliyyat zamanı isə rayon ərazisində narkotik vasitələrin qəbul edildiyi tiryəkxana aşkar edilib. Əməliyyat zamanı ev sahibi Elşən Cabbarovun mənzilində özü ilə bərabər digər şəxslərində narkotik vasitələrin qəbuluna şərait yaratdığı müəyyən edilib. Polislər tərəfindən Elşən Cabbarovla bərabər onun evində narkotikləri qəbul edən Elçin Cavanşirov və Fariz Qasımov da saxlanılıb. Mənzilə baxış zamanı külli miqdarda heroin, metamfetamin, narkotik vasitələrin istifadəsi üçün lazım olan digər ləvazimatlar aşkar olunaraq götürülüb. Faktla bağlı Nəsimi rayon polis idarəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb və adları sadalanan şəxslər tutularaq istintaqa cəlb olunublar. Dostlarımla birgə mənzilimdən çıxarkən polis əməkdaşları tərəfindən saxlanıldım və polis bölməsinə dəvət olundum. Üzərimizə baxış keçirilən zaman üstümüzdən narkotik vasitə aşkar olundu. 3-4 aydır başlamışam narkotik vasitələri qəbul etməyə. Təzəlikcə tutulmuşam. Dostumun evində 3 nəfər idi. Üstümüzdən narkotik vasitəsi çıxmışdı, şüşə ilə batıb. Heç bir cavanlara məsləhət görməyəm.